Tural həkimin yanına getdik. Tural həkim dedi ki, gedin, nömrə verdi bizə. Biz də həmən nömrəni getdik, zəng elədik. Aha. O böyük uşağımızda, nəvəmizdə əməliyyat olubdu. O böyük uşağın əməliyyat olan Elmar həkim var orada. Aparat verir. Orada dedi ki, xanım, və biz dedik ki, bizlik deyil, o həkimlikdir. Aha. Biz də sonra gəldik Tural həkimə, zəng elədik. Tural həkim dedi ki, yəni vallahi biz verə bilmərik, nazirlikdir. Gedin nazirlikdən tələb eləyin. Xoş xeyirli olsun əziz dəyərli dostlar. İnanmazdım ki, mən belə bir məsələdən ötəri nə zamansa video çəkib paylaşaq. Problem ondadır ki, bu günlər biz Göranboy rayonu Işıqlar kəndində 5 yaşlı Əliyeva Aygün İbrahim qızının problemi ilə bağlı buradayıq. Məsələ odur ki, bildiyiniz kimi Mehriban xanım Əliyeva təxminən 2020-ci ildə aradan gəlmə, danışma və işitmə qüsurlu uşaqları implant, kokulyar implant əməliyyatını həyata keçirmişdir və onlara kokulyar implant aparatı ilə təmin etmişdir. Bu da o demək ki, yəni danışma və işitmə qüsurlu olan uşaqlar həmin əməliyyatdan sonra danışa və işidə bilir. Amma təəssüf olsun ki, Mehriban xanımın göstərişi ilə olunan əməliyyatda həmin kokulyar implant əməliyyatı zamanı aparatın daşını Respublika Müalicə və Diagnostika Mərkəzinin həkimi, Tural həkim aparatın daşını götürmüşdür. Ailə dəfələrlə bununla bağlı ona şikayət bildirəndə ki, ehtiyat daş, aparatı daşı ver, bateriyasını ver, bunu verməkdə imtina etmiş, gah şirkətin üzərində atmışdır, güya gətirən şirkət verməlidir. Ümumiyyətcə bir-birəndə sıçan pişik. Yəni, Mehriban xanımın o cür gördüyü bir gözəl bir uğurlu işi Tural həkim və yaxud doğrudan da Tural həkim dedi kimi implant MMC buradan da özü üçün təmənnak gitmişdir. Bunun adı rəzillikdir, biabırçılıqdır və belə bir xəstə uşağa uşaq üçün əldə olan neymətə göz dikmək məncə şərəfsizlikdir. Anam, sizin nəvənizdir? Bəli, nəvəm. 5 yaşı var, Əli və Aygün İbrahim qızı. Göranboy rayonunun Işıqlar kəndində. Sizin Mehriban xanımın elədiyiniz müraciət əsasında nəvəniz əməliyyat olur. Bəli, biz fonda yazıldıq. Sonra bizə zəng gəldi ki, gəlin Balinsiyə. Mərkəzi Balinsiyə var. Respublika Diagnostika Mərkəzi. Bəli, Respublika Diagnostika Mərkəzi. Orada Tural həkim var. 20 yanvarda. 20 yanvarda, bəli. Biz getdik orada, əməliyyat oldu. Uşaq bir gün qaba bizi çağırdılar. Getdik orada, Tural həkim bizim bu Aygün Əliyevanı əməliyyat elədi. 3 gündə qaldı xəstəxanada. 3 gündən sonra çıxdıq gəldi evimizə. Bizə dedilər daşınızı gəlib 3 aydan sonra götürəsiniz. Yəni aparatın ehtiyat daşını. Bəli, ehtiyat daşını. O da olmasa çətin olur. Bəli, uşaq irilənir, yəni saatla. Bu da 12 saatdan bir. Uşaq elə bil iriləndikcə bu daş ödəmir bizi. Aynen. Ona görə biz də yəni o birisi yığmalıdır ki, bu sadıq onu tapır. Birini çıxardıb zariyyatka qalanda o birisini taxmalıyıq. Biz də Tural həkimin yanına getdik. Tural həkim dedi ki, gedin, nömrə verdi bizə. Biz də həmən nömrəni getdik, zəng elədik. Aha. O böyük uşağımızda, nəvəmizdə əməliyyat olubdu. O böyük uşağın əməliyyat olan Elmar həkim var orada. Aparat verir. Orada dedi ki, xanım, və biz dedik ki, bizlik deyil, o həkimlikdir. Aha. Biz də sonra gəldik Tural həkimə, zəng elədik. Tural həkim dedi ki, yəni vallahi biz verə bilmərik, nazirlikdir. Gedin nazirlikdən tələb eləyin. Biz də 2-3 dəfə dedik, yazaq, yəni naziriyə mi, haramı? Bizim özümüzün də imkanımız yoxdur. Daş da 800 manat, 750 manatdır. Biz hansı uşağa daş alaq? Böyük uşağa alaq, yoxsa bunu alaq? Ona görə də qalmışıq ilə. Biz uşağımızın daşını tələb edirik. Aydındır. Və siz də düşünürsünüz ki, onu Respublika Diagnostika Mərkəzinin həkimi, Turalı həkimi... Yəni biz orada əməliyyat olmuşuq. Yəqin ki, bizim daşımız oradadır, onlar verməli. Ya da ki, MMC-dən. Ya da şirkətdən. İndi siz də get-gələ salırlar hər ikisi. Aydındır. Aydındır. Mən inanıram ki, bu işdə əli olan belə bir vicdansızlığa imza atmış şəxslər öz etdikləri səhv əməllərini necə deyərlər, düzəldərək anamızın, balamıza lazım olan ehtiyat daşı qaytaracaqlar. Əki şey, bu ölkədə siz nələr edirsiniz? İndi də gəlib bir daşa mı, məktaşsınız? Ayıb olsun, vallahi.